Salam, hörmətli izləcilər, hər vaxtınız xeyir olsun. Bu gün məktəbə, marshrutaya yaxın, Xırdalanın mərkəzində iki mərtəbədən ibarət belə bir gözəl həyət evi çıxıb satışa. Mən hal-hazırda evin həyətindeyim. Hətta iki maşın rahat yerləşə bilər. Belə bir geniş və səliqəli həyəti var. Buyurun, baxın. Burada əlavə əşyalar yığmaq üçün podval nəzərdə tutulub. Bura isə kombi aparat yığılmaq üçün yerdir. Belə bir geniş və səliqəli əti var. Ev 2 mərtəbəli 4 otaqlı evdir, qupsalı evdir. 4 bir tərəfdən qoşa daşla inşa olunub. 1-ci mərtəbə yerdən 4 daş köçürülüdür. Biz daxil oluruq evin içərisinə doğru. Girişdə qabaqda solda qonaq otaqdır. Buyurun. Kifayət qədər ölçüləri geniş və səliqəli belə bir qonaq otağı var. Bura isə evimizin mətbəxidir. Ev kubçası, ev də kubçası hazır vəziyyətdədir. Dövlət ipotekasına yararlıdır. Evin və torpağın hər ikisinin kubçası var, xüsusi mütəxəttədir. Burda isə birinci mərtəbədə yerləşən salon zerdə bütün aksessuarlar quraşdırılıb, tam hazır vəziyyətdədir. Dörd bir tərəfi qoşa daşla inşa olunub, məktəbə marşrutaya yaxın bir məsafədədir. Dümdür və quru bir ərazidə yerləşir. Kombin xətləri çəkilib, sistem tam hazır vəziyyətdədir. Biz qalxıq evin ikinci mərtəbəsində. Birinci mərtəbədə qonaq otağı, sanuzer və mətbəx yerləşir. İkinci mərtəbədə 3 yataq otağı, 1 sanuzer var. Bu da ikinci mərtəbədə yerləşən sanuzerdir. Ölçüləri iridir. Bura isə ikinci mərtəbədə yerləşən yataq otaqlarından biridir. Buyurun. Şığıqlı və gözəl səliqəli belə bir yataq otağı var. Bu isə digər bir yataq otağıdır. Bunun da kifayət qədər yataq otağının ölçüləri genişdir. Yataq otağının baş hissəsindən balkona çıxış var. Belə bir yay balkona nəzərdə tutulub. Buyurun. Balkona çıxış var. Balkon evin özətinə baxır. Burda isə ikinci mərtəbəyə yerləşən üçüncü yataq otağımızdır. Digər bir yataq otağıdır. Bu yataqda otağı da kifayət qədər geniş və səliqəlidir. Hörmətinizləcəyəm, sizin də satışda mümküncülük edəbilərlər varsa bizimlə əlaqə saxlaya bilərsiniz. Tez bir zamanda satışa alın. Onları kanala abunə olun, videolarımızı bəyənməyi unutmayın. Biz izləməyə də davam edin. Sağ olun, təşəkkürlər.